Hər vaxtınız xeyir, dəyərli izləyicilərim. Həyata baxıram. Nə gözəl meydandır. Adamın oynamağı gəlir həqiqətən də. İnşallah bu evi tez sataram, oynayaram burada sizin üçün. Əzizlərim, ümumi 4 sot torpağın içində yerləşir. 3 otaqdan ibarətdir. Həyətdə, həyət üçün sanuzel. Burada həyətdə belə bir əldamı. Gördüyünüz kimi əzizlərim, bar verən meyvə ağaçları. Yəni ev vasitəçidir deyil, təzə tikilmişdir. Yəni özü yaşayışlıdır. Əziz izləyicilərim, üzülü sayın. Evin içində biraz yəni səliqəsiz necə deyirlər? Yəni ev yəsi burada yaşamış, şəhərdə yaşayır. Əl artıq şeylər də hamısı burdadır. Yəni əzizlərim, evin qiyməti 55 min manatdır. Ev əşyalı da verilə bilər. Görün əzizlərim, ev çox gözəl evdir həqiqətən də. Əzizlərim, bura evimizin qonaq otağı idi. Buradan evin içindən dama çıxmağa xod var əzizlərim. Bura bizim mətbəximiz. Bura sanuzeldir. Əsas əzizlərim keyfiyyətdir. Əsas odur ki, evin divarlarına baxın. Əziz izləyicilərim, evin arxasında da bax beləcə yeri var. Baxın, çox gözəl evdir. Görünən evin arxasında keçməyə yeri. Hər kuması Allah xeyrimizsiniz. Çox gözəl evdir əzizlərim. Ev əziz izləyicilərim, əşya ilə də verilə bilər. Yəni əşyaların qiyməti hesablanacaq. Sev deyil, hər kuması Allah xeyrini versin.